Yazıcı Zümrüd Yağmurun qızı Sənaya cinsi zorakılıq törətdiyi iddia edilən əsgər Ağazadə oktyabrın 19-da şübhəli şəxs qismində saxlanılıb. Bu barədə məlumatı Zümrüd Yağmur yayır. Bilib ki, özü də bugün istintaq idarəsinə dəvət olunub və ifadəsi alınıb. Biz dəvət olunduq istintaq idarəsinə və mənim yenə də ifadələrim alındı. Səhər saatlarında və mən indi buradan çıxanda bir də onun, çünki doğrudan da mən inana bilmirdim ki, bu baş verib, doğrudan da inana bilmirdim ki, çünki bir il, iki ay bunun necə deyərlər baş verəcəyini gözləmək, sözün həqiqi mənasında bir şokdaydım, heç cür inana bilmirdim və nəhayət ki, bu baş verdi, ümid edirəm ki, bundan sonra da bu indiki şəkildə davam eləyər, yəni doğrudan da cinayətkar öz cəzasını alar. Zümrüd Yağmur əlavə edib ki, təcavüz məsələsi çox həssas mövzudur. Hüquq mühafizə orqanları bu işlərə həssas yanaşmalıdırlar. Bizim üzləşdiyimiz bu dəhşətli qanunsuzluqla kimsənin üzləşməni istəmərəm. Təcavüzlə üzləşməni istəmərəm, ikinci də qanunsuzluqla üzləşməni istəmərəm. Və biz bundan sonraki sürəcdə ümid edirəm ki, eyni şəkildə, eyni həssaslığı görəcəyik hüquq mühafizə orqanlarından, baş prokurorluqdan, çünki baş prokurorluq deyib ki, bunu nəzarətinə götürüb və mən ümid edirəm ki, bu qədər operativ, 2 gün ərzində, 3 gün ərzində operativ qərar verildiyi kimi bundan sonra da davamlı olaraq bax, bu qanunsuzluğa bir daha biz şahid olmarıq və mən bundan sonra ümid edirəm ki, hər hansı bir şəkildə bu işdə, bu cinayət işində qanunsuzluğun, hər hansı bir ədalətsizliyin olduğu haqqında heç kimdən hər hansı bir məlumat paylaşmaram. Cinayətkar həbs olunmalıdır, məhkəmə qarşısına çıxmalıdır və lazım olduğu cəzasını da almalıdır. Oktyabrın 12-sində yazar Zümrüd Yağmur mətbuat konfransı keçirərək qızı Sənayi Yağmurun bir il əvvəl cinsi zorakılığa məruz qaldığını açıqlayıb. Yazarın sözlərinə görə ekspertiz rəylərində Sənayin paltarındakı biomaterialların Əsgər Ağaya və məxsus olduğu göstərilsə də, indiyədək o həbs olunmayıb. Faktla bağlı cinayət məcəlləsinin zorlama maddəsi ilə cinayət işi başlanıb. Ancaq Yasamal rayon prokurorluğu Əsgər Ağayevin məsuliyyətə cəlb edilməsi ilə bağlı yetərli dəlillərin olmadığını bildirərək cinayət işi üzrə icraata 2 dəfə xitam verib. Bu məsələ ictimailəşəndən sonra Əsgər Ağayev ailəsindən münasibət öyrənmək mümkün olmayıb.